Bakı şəhəri Suraxanı rayonu Əfsun Şadlıq Sarayının yaxınlığında yanğın baş verib. Baş verən yanğın səbəbindən Rzayev küçəsi və Zıx şosesi hava limanı yolu istiqamətində nəqliyyatın hərəkətinə məhdudiyyət tətbiq edilib. Bununla bağlı Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Bildirilib ki, məlumatla əlaqədar dərhal əraziyə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb edilib.